Salam dəyərli izləyicilərimiz, xoş gəltdik. Hər birinizi bu gün sizləri qarşılıqlayırıq. Masazır qəsəbəsində prospekt yoluna tam yaxın bir ərazidə 2 mərtəbəli, 5 otaqlı, qupcalı, ipoteka yararlı həyətimizin təqdimatını edirik. Belə bir həyət yanı sahəsi var. Fasada gördüyünüz kimi, dəyərli izləyicilərimiz, kaban tik daşlarla işlənmədir. Mərtəbələr arası monolit betondur. Dörd bir tərəf qoşa hörgüdür. Kürsürüdür, gördüyünüz kimi, beş daş kürsü üzərində inşa edilibdir. Həyət yanı səyasını buradan çəkib sizə təqdim edirəm. Kommunal laqaz, su, işıq mərkəzi, kanalizasiya sistemidir. Həyətində gördüyünüz kimi, işıqlandırmağa qədər, plafonlarına qədər qoyulubdur. Evimizə gələn giriş qapısı, gördüyünüz kimi, əl qapı və putla idarə olunan avtomobil daxil olması üçün giriş qapımız. Həyətinə rahatlıqla 3 avtomobil az çəkildə daxil ola bilər dəvət həyət yanı sahəsi də qalır. Burada da ağac-gül əkilməsi üçün gördüyünüz kimi torpaq sahəsi ayrılmışdır. Tam mərkəzi yola tam yaxın bir ərazidə yerləşir. Gördüyünüz kimi həyətə qədər asfalt örgü nə qədər hamısı tökülübdür. Mərkəzi kanalizasiya sistemi trapuna qədər qoyulub dəyərli izləyicilərimiz. Belə bir xarici görünüşü var. Sağ ol çox sol qardaş. Evimiz Büşən 5 otaqdan var. ibarətdir. İndi isə daxılılıq evimizin həyət yanı sahəsini sizlərə çəkib təqdim edim pəncərələri şəbəkə, pəncərədə gördüyünüz kimi belə bir evimizin dəmir giriş qapısı var. Giriş olan hissəmizsə mərmər, granitlər. Döşəmədir. 2-ci mərtəbəyə qalxım. Pirəkənimiz. İndi sizə bizim 1-ci mərtəbəsizə mən sizi yaxından tanış edim. Burdan da onu göstərəm dəyərli izləyicilər. Hər mərtəbənin özünə elətif ayrıcalıqları var. Belə bir tavan olan hissəmiz. 1-ci mərtəbədə yerləşir bizim geniş qonaq otağımız, yataq otağımız və mətbəximiz, hamam otağımız. İlk öncə evimizin gözəl, səliqəli təmir olunmuş bu mənzərəni sizə çəkib təqdim edirəm. Çox keyfiyyətli təmir olunub, həqiqətən də gördüyünüz kimi qoşa qapıdan istifadə olunubdur. Tavanı bu gün arçipanla yığılmadır. 3 pəncərədən ibarətdir. Ümumiyyətlə gördüyünüz birinci mərtəbə monolit betondur və isteponla tərciz olunub, döşəməsi laminatdır. Bu cür gözəl, zövqlü qapılar. Giriş olan hissəmizdə Mermər, granit və istipo ilə təchiz olunub və bu hissədə yerləşir bizim geniş belə bir mətbəximiz. Mətbəx də yetərimizə genişdir, 20 kvadratda yaxındır. Birinci mətbəximiz ümumiyyətlə istipo ilə təchiz olunubdur. Kommunikasiya xətlərinə qədər hamısı çəkilibdir. Sənəd paketi, türkçədir, ipotekaya tam yararlı olan bir evdir. Ümilikdə 5 otaqdan ibarətdir. Qiymət çox münasib bir qiymətdir. Prospekt yoluna tam yaxındır. Bu cisim qiymətə, prospekt yola yaxın. Ev demək olar ki, yoxdur. Burada hissə bir yataq otağımız və bu hissədə yerləşir bizim hamam otağımız, sanitar qovşağımız. Və bu hissədə priyakan altında kolektor xətləri çəkilib, gördüyünüz kimi dəyizləzlərimiz və əlavə əşyaları yığmaq üçün burada da yetərincə yer saxlanılıbdır. Həyəti gətəndə gözəl keyfiyyət, təmiz, super ağaq. Gördüyünüz bina mərkəzi yola tam yaxın olan binadır. Mərkəzi yola olan bizimizin məsafəsi 60-70 metr məsafədir. Piləkənimiz mərmər granitlə döşənmişdir. Gördüyünüz kimi dəyərlidir. Zəzələrimiz hər bir piləkən otaqla göz oxşayan zövqlə təmir olunubdur. 2-ci mərtəbədə yerləşir bizim 3 yataq otağımız, hamam otağımız və eyvana çıxışımız bizim yataq otağımız. İkinci. Geniş oturma otağı olan yataq otağımız və sonuncu detski balaca otağımız. Burada isitmə kombidir. Gördüyünüz kimi xətlərə qədər çəkilibdir. Və ikinci mərtəbəmizin hamam otağı, sanitari qovşağımız. Qiymət münasib, dəyərli izləyicilərimiz, görürsüz burada mərtəbələrin arasında nalit beton və buradan E1-a çıxışımız. Ətraf tam yaşayışlı olan evlərdir. Mərkəzi yola tam yaxın. Qiymət 140.000 manata satışa çıxarılıb. Real müştərilərimizə endirim olunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə ilk növbədə siz tanış ola biləsiniz. İrəli nöqtədə qeyd etdim kimi hər mərtəbənin öz elektrik ayrıcıları ayrı-ayrılıqda